Baş sponsor, gətir götür, çatdırılma xidməti. Sponsor, Köz Halil Usta. Salam Əhdin. Aleyküm salam. Hoş gəlmişsiniz bilinçimizə. Təşəkkürlər, bildirəm. Tamaşaçılara salamlayaq. Buradan bütün tamaşaçılarını salamlayıram. Əhdi kimdir? Mən Osmanov Əhdiman, Xaçmaz rayon Qudat şəhərindənəm. 17-11-1997 təvəllüdünə deyim. Yəni bu qədər qısa məlumat. Niyə görə Əhdi? Adı da qoyurlar qardaşım. Tam adım Əhdiman. Bu yerə gəlməyinizə sizə kim kömək eləyib? Bu yerə gəlməkdə heç kim kömək eləməyib. Yəni sırf özüm, öz dəstəyimlə, özüm-özümlə. Yəni kimdənsə pərdəşik alıb yəni, bu yerlərə gəlməmişim. Maddi və mənəvi dəstək olmayıb? Heç bir maddi, nə də mənəvi dəstək olmayıb. Parfüm markası kimi tanınırsan, yoxsa TikToker kimi? Parfüm markası kimi, TikToker kimi yox. Çünki TikToker belə deyim də, sırf TikTokda belə deyim də, TikToker kimi videolar çəkənlərdir. Mən ama sırf yəni, o tip video çəkmirəm, parfüma aid və biznesə aid. Hə, reklam, biznes. TikTokdan çox qazanırsan, yoxsa parfümdən? Normaldır, yəni parfümdən ondan daha çox. Elçin 07 izləyicimizin sualı var. Səncə iyidə yoxsa əhdi parfüm? Yəni, bu əslində mənim verə biləcəyim bir cavab deyil, bunu müştərilər daha yaxşı bilər. İzləyicilər dedim ama müştərilər, çünki elə müştəri var ki, gəlir bizim yanımıza, oradan şikayətlənir. Elə müştəri var bilər ki, yəni gedər ora... Sizdən alıb başqasına şikayətlənir. Növbəti izləyicimizin sualı var. Həmişə yeni məkan açıram deyirsən, məkanlar səndir. 50-50, yarısını həmdir, yarısı reklamdır. Yəni bu TikTok platforması film kimi təsəvvür edin də. Yəni, burada hər kəsə bir rol verilir, o rola görə özü idarə eləməlisən. Real həyatda həmin rolla eyni deyilsin. Yəni, sırf orada platforma oynamalısan, izləyici, belə deyim də, like xətrinə, belə deyim. Like müştəri xətrinə. İzləyicimiz Təbrizin sualı var. Şahindən sonra daha çox sevildim, biraz da Səbişin qatqısı var, razısan? Gəl, belə deyim, mən Şahindən qabaq 150 neçə min izləyicim var idi və mənim sevilməmin səbəbi ilk başda bu TikTokda hədiyə söhbətindən başlamışam. Yəni izləyiciləri hamıya ətir hədiyə edirdim, hər gün ətir hədiyə edirdim. 2 ay ərzində, 2 ay yarım ərzində mən 150 min olmuşdum, 155 min olmuşdum, yetərə qədər çevirmişdim. Şahin, yəni sırf sıfırdan izləyicisi, 400-dən neçə dənə izləyicisi var idi, yəni o izləyici sayılmadı. Sadəcə xətrini çox istədim, çəkdim yanıma ki, ən azından bu uşağa dəstək olum. Yəni bu mənim elədiyim yaxşılıqdır. Təbişi hardan tapırsınız? Təbiş mağazaya gəlib, eləcə yəni şəkil çəkdirib məndən. Şəkil çəkdirib görmüşəm, qəşən şirin uşaqdır. Elə yanımda demişəm, arada bir gəl, əmin səhətlə video açacaq. Əhdi parfümü sevdirən nədir? Əhdi parfümü sevdirən elə əhdinin özüdür. Real həyatdakı sahibəlik. Burada ola bilər, kimsə mənə baxır, deyir, egoludur, özüm dartır. Çünki bu platformada, platformada elə olmağın məcburiyyətindəyəm. Amma real həyatda o deyil. Yenidən izləyicimizin sualı var. Əhdinin neçə dənə mağazası var? Əhdinin bir dənə neftlərdə mağazası, bir Gəncədədir, bir də ki, mağaza deyim, tədris mərkəzim var. Tədris mərkəzini beynivə kimi salıb? Tədris mərkəzinin beynivə bir fizika riyaziyyat müəlliməsi var idi, o salıb. TikToker kimi ciddi iş həyatında özünü təsdiqləmək çətin deyil ki? Belə bir şey deyim də, mən TikToker kimi baxmıram özümə, mən bu TikToka girmə səbəbim sırf biznes, yəni işimə görə, yəni qazancıma görə. TikToker kimi girənlər yəni, durub yəni, sırf TikToker kimi videolar çəkir, amma mən sırf o tipdə videolarını getmirəm. Mən işimi paylaşıram, mağazada video paylaşıram, restoranda video paylaşıram. Yəni sırf ora müştəri yığmaq üçün olan bir şeydir. Yəni bunlar olmasaydı heç girməzdim bunu. Müştəri kimi ətdən ətir alardın? Təbii ki. Hansı ətri? Bulqar Tayger'dan acımalın qarşımı. İndiyə kimi TikTok səhifin silinməsiydi, nə qədər izləyicin olardı? 202 minlik bir səhifəm silinib, 141 minlik bir, 138 minlik bir, 100 minlik bir, 176 minlik bir. 5 tane səhifəm silinib, hal-hazırdakı səhifəm 431 min. 1 milyon 190 min. Silinmə səbəbi nə idi? Silinmə səbəbi TikTokda, belə deyim də, kimlərsə şikayət edirdi videoları. Əslində, şikayətli videolar deyildi, amma şikayət edirdi, ihlal gəlirdi və videolar silinirdi. Müştəri aldığı ətin keyfiyyətindən necə əmin ola bilər? Müştəri aldım, belə deyim də, birinci növbədə müştəri mağaza gəlirsə, yəni sən onu məcbur eləmirsən, ən azından səni görüb, tanıyıb gəlir. İkinci dəfə uji sən ona sübut edə bilirsən ki, gələndə mağazaya, siz keçən dəfə bizdən ətir almışdınız, həqiqətən də xoşunuza gəlib, yəni yenə gəlmişsiniz. Yəni belə deyim də, bir növ
Yəni əslində bizim sübuta ehtiyacımız yoxdur, keyfiyyətimizi bilən bilir. Çox düşünmə, gəl bir qərara. Əhdini bir cümlə ilə reklam elə desəm, nə deyərdin? Deyərdim ki, əhdini reklama ehtiyacı yoxdur. Baş sponsor: Gətir götür çatdırılma xidməti. Sponsor: Köz Halil Usta. İzləyicimizin şəxsi sualı var. Xananı sevirsən? Xanam dostum. Yəni sadəcə dostum. Ola bilər platformadan gəlinizə görsənsin. Amma yenə dediyim kimi, bu platformadır. Bu platformanı film kimi təsəvvür edin. Bu filmdə hər kəsə bir obraz verilir və obraz üzərində gedir. İndi ola bilər, əslində heç obrazı biz icra edə bilmirik. Sadəcə dostluq, bir yerdə video paylaşın. TikTokda da belədir. Yəni birlə video paylaşdığınızda pis olur. Bundan sevgilisən. Yəni bu ad qoyurlar bu, yəni özləri. İki aşiq, iki divana. Bu tanışdığınız siz tərəfdən idi, yoxsa xanım tərəfdən idi? Belə deyim, yəni canlıdan gəlib mağazama ətir alıb, belə salam verir, kəndə dost olmuşuq bura. Parfüm elçilərdən haqqını itirən olub? Bax, bu sualın cavabını belə vermək istəyirəm ki, hal-hazırda bu verdiyin sualı həmin insan görür və öz içində hiss edir ki, mən bu insanın haqqını itirmişəm. Həmin mən bunu deməklə həmin insan öz üstünə götürdü. Bax, bu dəqiqə həmən insan bizə baxır. Baxır, baxırlar. O düzdür ki, hal-hazırda tanınmaq istəyənlər parfüm işinə keçir. Mənim əhqamımı yenə bilərlər, amma mənim yer işimi yerə bilməzdir. Sən niyə belə yeriyirsən bura? Bir dən yeri. İzləyicilərdən ən çox verilən suallardan biri. Qazancınız nə qədərdir? Qazanmam qazancı, axan vaxtda ziyana gedir. İzləyicimizin maraqlı bir sualı var. Deyilənlərə görə hansı qız sənə pul bıraxır? Bu qız kimdir? Yəni həmin qızı inşallah qismət olsa mən taparam, görərəm. Yəni hamı deyir elə həmin qız ortada yoxdur. İzləyicimiz Cavid 777-nin sualı var. Niyə sənin F30-un var, Həsən piyadadır? Çünki Həsənlə biz bir yerdə qalırıq. Həsən deyir ki, elə maşını almağa ehtiyac yoxdur. Haçansa evlənərəm, onda alaram. Həsəni necə tanımısan, ilkini necə tanımısan? Həsənlə 2017-ci ildə Ayxa Market tanış olmuşam. İlkindən də ki, keçən illəri özüm çağırdım ki, gəl bizim yanımıza. Hansından daha çox razısın? İkisindən. Məncə sənin Həsəndən çox gəlir onun var. Gəlir belə deyək, məsələn, ətir işində məsələn şərikik Həsəndən. Nədirsə orada yarıya bölür. Amma məsələn reklam işləri var, mən ayrıca reklamlara gedirəm, səhifəm böyük olduğuna görə məni daha çox çağırırlar. Yəni ucu bu avtomatik olaraq bir balaca fərq eləməlidir. Çox deyil, bir balaca. Hansı daha çox reklama baha çəkilirsiniz? Onun ürəyə biraz yumşaqdır. Qiymət zədənir, basın mən biraz qiymətdir. İş pulda deyil, iş vinimatı normaldadır. Növbəti izləyicimizin sualı. Sevgilin kimdir? Görüm var ki, əfərin olsun. Niyə evlənmirsən? Tapsam ürəkdən sevəcəm. TikTokerlərlə münasibətin necədir? Çoxsunla münasibətim yaxşıdır. Yəni, cüyolar mənə çoxsu realdan tanıyırdı ya. Gəlib oturmuşuq, demişik, gülmüşük. Ona görə olan çoxsunla münasibətim yaxşıdır. Yəni, münasibət hələ də qalır. Özünə niyə güvənmirsən? Səbəb? Bugünə qədər etəmişəmsə, özüm etəmişəm. Yəni, heç kimdən nə maddi, nə mənəvi dəstək almamışam. Sırf öz ayağımın üstündə duran insan olduğuma görə özümə güvənirəm. Yəqin ki, yazan insan dəfələrlə doğalğızı görür. İnan ki, yəni, həmin insan mənim elədiklərimin, demirəm 100%-ni, 70%-ni eləsəydi, qan açıb uçardı. Yəni, tutmaq olmazdı həmin insan. Bakıda kirayə qalırsan, yoxsa öz evin? Kirayə qalıram Bakıda, amma rayonda öz evim var. Nə yaxşı maşın almışsan, amma ev almamışsan? Çünki, qardaşım, belə bir şey deyim, nə? O qədər demirəm, o qədər pulum da var əlimdə. Məsələn, tutamam ki, 100 min ev almışsan, 100 min ev aldın, məsəl üçün, bıraxdım bunu aylığı 400 manat kirayəyə. 100 min ondan sonra 4 dənə biznes quraram, hər 25 minə də. Ərəsindən 2-3 min qazanaram. Aya bir, ən aşağısı bir 10 min, o 100 mini bıraxdığım biznesdən qazanaram. Bir ilə 10 pulunu çıxarıram, yəni ikinci bir ev alaram. Həm də biznesimi qalaq. Yenidən başlasan, parfümü seçərdin, yoxsa başqa sahəni seçərdin? Parfüm işi, çünki bu işi yəni, sevmişəm, ona görə. Yəni, bir var sırf pula görə, bir var sevirsən. Sevməyə hardan başlamışsan? İlyə Zabratda, Ayxan Marketdə Həsən öyrətdi mənə bu işi. Hardasa bir 5 ili qabaqda, 2017-ci ildə. Eləcə ilə ondan sonra 9 ay mənə öyrətdi orada, mən mühafizə işləyirdim. Xoşum gəldi işdən, marağı gəldi, həm sevdim. Bir var işə gedirsən, fikirləşsən ki, saat məsələn, akşam saat 9 olsaydı işdən çıxardım. Bu iş elədi ki, deyirsən ki, saat 9-da, nə tez oldu 9. Belə çıxır ki, Həsənin təcrübəsi səndən daha çoxdur. Təbii ki.
belə deyim də, bu işin şovmeni mənəm, ətirişindir. Əsas baş bilən Həsən. Müəllim kimi Həsəni görürsünüz, yoxsa kim? Hə, müəllim kimi Həsən. Həsən bir dənə öyrədib bu işi üçün. Ondan sonra mən gəlmişim, özüm işçi kimi işləmişəm, eləmişəm. Sonra abiyyə qazanda Həsəni də çağırıb şərik olmuşum. Yəni, mən yaxşılığını da insan deyiləm. Mənə bir eləyirsə, mən ona beş eləyədir. Əhdinin dostu çoxdur, düşməni. Bu sualın cavabını belə verim də. Əgər sənin dostun çoxdursa, deməli, sən istədiyin yerdə deyilsən. Əgər düşmənin çoxdursa, deməli, artıq sən istədiyin yerə çatmışsan ki, səni sevmirlər və səni gözü götürmürlər. Ən yaxın dostun kimi deyə bilərsən? Yəni, hal-hazırda ən yaxın dostun kimdir? Ən yaxın dostum, iki dostum var ən yaxın. Biri Həsəndir, biri də Əli. Əli kimdir? Əli rayonlarında, Fudat. Əhdi, izləyicilərin suallarına ən çox kimin sualını bəyəndiniz? Ən çox o qardaş yazmışdı, F30 var səndə, burada Həsəndir yoxdur, Hacıyev Cavid. Hacıyev Cavid, Cavid 777. Verdiyi sual maraqlı olduğu üçün Köz Harli Ustadan hədiyə kuponu əldə elədi və xahişimiz oldu ki, izləyicimizə ki, gəlirsin Əhdi parfümdən hədiyə kuponunu götürsün. Problem yoxdur, verərsin mənə kuponumu, gəlin məndən götürər. Gəlib götürərsən dostum məndən, kuponum məndədir. Verilişimiz başa çatdı, gəldiyiniz üçün təşəkkür edirik. Verilişimizin baş sponsoru gətir-götür çatdırma xidməti sponsorumuz Köz Harli Usta. Və sponsorlarımızın sizə hədiyyəsi var. Çox sağ ol, təşəkkürlər. Buradan sənə sevənlərə nə demək istəyərsin? Var olsunlar, Allah köməklər olsun ki, məni sevə-sevə izləyirlər. Və sonda, səhifəmizi izləməyi unutmayın. Açıq aşkar, hər cümə, saat 22:00-da. Baş sponsor, gətir-götür, çatdırılma xidməti. Sponsor, Köz Halil Usta.